İnqilabdan əvvəl 5-ə çatırdı. Yalnız oğlan uşaqları üçün olan gimnaziyaları mən nəzərdə tuturam və onlardan biri real məktəbin ikinci mərtəbəsində yerləşirdi. Bu mənim məktəbimdir. Mənim orta təhsil aldığım məktəb. Və bu məktəbin nə dərəcədə böyük bir tarixi, şərəfli bir tarixi var. 1846-cı ildə Şamaxıda Varançovun şərəfinə bir xeyriyyə cəmiyyəti yaradılır və ona Müqəddəs Ninan adı verilir. Məqsəd yetim qızlara oxutmaq idi. 1848-ci ildə artıq məktəb təsis edilir. 1859-cu ildə Şamaxıda dəhşətli zəlzələ baş verir və quberniya Bakıya köçürülür. O zaman məktəbi də Bakıya köçürürlər və 1861-ci ildə Bakıda Müqəddəs Nina Məktəbi təsis edilir. Bina Bakı Dəniz Stansiyasına komandanlıq edən Rusiyanın kontradmiralı Karl Freygangın mülkündə yerləşdirilir. Qeyd edim ki, bu mülkdə Mikhailovski xəstəxana yerləşirdi. 1886-cı ildə Nikolayevski küçəsində yerləşən hərbi lazareti Bayıl ərazisinə köçürdürürlər. Şagirdlərin çoxaldığından yeni binaya zəmin yaranır. Tağıyev, Debur, Başkirtsov kimi mötəbər insanların dəstəyi ilə hərbi lazaretin binası Nina məktəbinə verilir. 1888-ci ildə bu binada yenidən qurma işləri başlanılır. 3-cü Aleksandr Bakıya Qızılı Kilsənin çırağban edilməsinə gəldikdə o həm Müqəddəs Nina Məktəbi, həm də Mariinski Məktəbi ilə tanış olur. Mariinski Məktəbi ilə irəli də sizi tanış edəcəyik. Bina tam tikilib hazır olur və 1890-cı ildə artıq şagirdləri qəbul edir. Təkcə kilsə otağı və xüsusi idman zalı yox idi. Bütün bunlar 1891-ci ildə tikilir. Bu məktəbin həqiqətən çox böyük və maraqlı bir tarixi var. 30-cu illərdə məktəb 132 və 134 nömrəli məktəblərə ayrılır. 1891-ci ildə məktəb artıq 7 sinif təhsilli verməyə başlayır. 1897-ci ildə Müqəddəs Nina məktəbində Bakı qızları üçün də şöbə açılır. Maraqlıdır. Əli və Nino əsərindəki Nino da Müqəddəs Nina qız məktəbində təhsil alırdı. Mariinsk məktəbi. Həmin gimnaziya bax bu binada yerləşirdi. 1874-cü ilə qədər bakılılar öz qızlarını Müqəddəs Nina qız məktəbinə oxumağa verirdilər və Bakı qubernatoru Staroselskinin təşəbbüsü ilə yeni bir gimnaziyaya ehtiyac duyulur. Bu işdə onu həyat yoldaşı da çox dəstəkləyir. Bakı milyonçuları da onun bu fikirlərini dəstəkləyirdilər. Ümumiyyətlə, Bakı milyonçularının əksəriyyəti özləri təhsilə malik olmasalar da, amma təhsil ilə bağlı çox böyük layihələri hər zaman dəstəkləyiblər. Həm maddi, həm də mənəvi cəhətdən. O cümlədən Mariinsk qız gimnaziyasının da təşəkkül tapmasında onların böyük xidmətləri olub. Amma əfsuslar olsun ki, bu məsələ uzun müddət öz həllini tapa bilmir. Yeni yaradılmış gimnaziya Müqəddəs Nina qız məktəbində fəaliyyət göstərir. Amma otaqlar, dərs vəsaiti və müəllimlər çatışmazlığı özünü biruzə verir. Nəhayət, Dumada 1883-cü ildə alovlu çıxışlardan sonra bu məsələ öz müsbət həllini tapır. Binanın tikilişi üçün yer də ayrılır. Bu, Sadovo, indiki
Niyazi küçəsində arxada gördüyünüz həmin binanın yerində tikintiyə başlanılır və 1887-ci ildə gimnaziyanın binası artıq hazır olur. Tac qoyma mərasiminə bir sıra insanlar təşrif buyururlar. Yeni yaranmış məktəbi 3-cü Aleksandra xanımı İmperatriça Maria Fyodorovnanın xatirəsinə Maria Gimnaziyası adlandırılır və tezliklə Bakının ən məşhur qızlar üçün nəzərdə tutulan təhsil ocaqlarından birinə çevrilir. Gimnaziyalar özlərinin xüsusi geyimləri ilə, burada dərs deyən xanımların kübarlığı ilə seçilirdi. Uzaqdan gələ bilməyən qız uşaqları üçün və xanımlar üçün, gənc xanımlar üçün xüsusi pansiyonat da mövcud idi. Onlar bu pansiyonatda həm yaşayır, həm təhsil alır, həm də öz dünya görüşlərini artırırdılar. Deyirəm, bəlkə hər şeyi açıb Firuzə xanıma danışaq. O bizi başa düşməz. Hamısından yaxşısı qoşul qaç. Yox, sən nə danışırsan? Mən adamın sözündən çıxa bilmərəm. Mənim ondan başqa heç kəsim yoxdur. Sən əvvəlcə atanla danış da. Razı olmasa çarən nədir? Qaç get. Demək asandır. Yazıq atam. Bütün ömrünü mənə həsr eləyib. Mən analıq eləyib. Yox. Necə də sənə deməyəcəyəm. Adam da qədanın birinə bənd olar. Cavan olanda nə olar? Mən beləsinə bənd olsam, atam məni tikə-tikə doğrayar. Heyif deyil bəy. Adı sanı, malı pulu. Qadam onun malına da puluna da. Qoca kafdar. Qızlar, qızlar, Firuzə xanım gəlir. Deyis işıqı söndür. ...1881-ci ildə Bakıda daha bir məktəb təsis edildi. Dənizçi məktəbi idi. Dənizçi məktəbi yaşı 12-20 arası olan gəncləri matros kimi, yüksək ixtisaslı dənizçi kimi hazırlayırdı. İlkin dövrdə 8, daha sonra 12, bunun ardınca bir il sonra isə 20-dən yuxarı şagird hazırlamaq üçün qəbul elan edildi. Məktəb şəhərin çox maraqlı bir yerində inşa edilmişdi. Diqqət yetirin, Merkuryevskaya indi bu küçə Zərifə xanım Əliyevanın adını daşıyır və Səməd Vurğunun adını daşıyan küçə o zamanlar Krasnovodski küçəsi deyə adlanırdı. Bu iki küçənin tinində yerləşmiş 3 mərtəbəli əzəmətli mülkdə uzun müddət dənizçi məktəbi yerləşmişdi. Sonrakı dövrlərdə məktəbin adları və yerləri dəyişdirilir. Məsələn, dənizçi məktəbi Olginski küçəsində biz bu küçə haqqında məlumat hazırlayarkən həmin o binanı sizə göstərmişdik. Orada da yerləşməyə başlayır. Mülkün giriş qapısının üzərində Ş və A hərflərinə diqqət yetirin. Böyük ehtimalla bu görkəmli Azərbaycan milyonçusu Şəmsi Əsədullayevə məxsus olan mülkdür. Bakı məktəblərinin böyük bir qismi özəl mülklərdə yerləşib. İmkanlı şəxslər, mecenatlar, görkəmli azərbaycanlılar özlərinin şəxsi vəsaiti hesabına tikilmiş mülkləri məktəb üçün təqdim edirdilər. Maarifpərvərlik, insanpərvərlik, gələcək nəsil haqqında fikirləşmək bu insanlara böyük hallarda özlərinin hətta orta təhsili olmayan insanlara məxsus olan bir əliaçıqlıq idi, bir səxavətli idi. Gələcək nəsilləri düşünmək üçün bir böyük addımdan ibarət idi. Köhnə Bakının məktəbləri arasında Dənizçi Məktəbi adlanan yer, tarixi bina bax bu mülkdən başlanmışdı. ...1888-ci ildə Azərbaycan məktəbləri ilə bağlı çox önəmli bir hadisə baş verdi. Sultan Məcid Qənizadə və Həbib bəy Mahmud bəyov Tiflisə Aleksandrovski məktəbini bitirərək Bakıya qayıtdılar və müəllimlik sənəti ilə, müəllimlik eşqi ilə alışıb yanırdılar. O zamanlar onların
arzu etdikləri məktəblər yox idi və bu münasibətlə onlar indiki Daxili İşlər Nazirliyinin yerində yerləşən Dadaşovlara məxsus bir binanın bir mərtəbəsini kirayələyərək ildə 35 manat ödəmək şərti ilə orada bir Rus-Tatar məktəbi açırlar. Bu məktəb binası sonralar başqa bir yerə köçür. Şəhərin yuxarı hissəsindəki məşhur mülklərdən birində gördüyünüz bax, bu binada yeri gəlmişkən, bu binada Bakı milyonçularından birinə məxsus dəstlər olsun ki, həmin insanın adını tarix yadında saxlamayıb. Məktəb açılır. Bu hadisə 1889-cu ilə təsadüf edir. İki sinifdən ibarət olan bu məktəbə gələn şagirdlər əxlaq, elm, adi, ibtidai savadla yanaşı onlar həm də etikadan dərslər alırdılar. El arasında bu məktəblərə üsul-u cədid məktəbləri söyləyirdilər. Şagirdlər bu məktəbləri təhsil almaq üçün ildə 3 manat pul ödəyirdilər. Müəllimlərin məvacibləri isə daha çox ianələr hesabına baş verirdi. Xeyli çətinlik olsa da bu məktəblərə maraq çox artdığından 1891-ci ildə Həbib bəy və Sultan Məcid Qənizadə Dumaya müraciət edirlər və məktəbləri Dumanın öhdəsinə götürmələrini xahiş edirlər. Bu istək 1891-ci ildə həyata keçirilir və artıq Duma bu məktəblərə hamili etməyə başlayır. Müəllimlərin məvacibindən tutmuş təhsil haqlarına qədər hər bir şey dövlətin nəzarətində olur. Bu məktəblər Bakıda xeyli təşəkkül tapır və real məktəbdə təhsil almaq üçün, təhsil davam etdirmək üçün əsas vasitələrdən birinə çevrilir. Həm Sultan Məcid Qənizadə, həm Həbib bəy Mahmud bəyov müxtəlif Rus-Tatar məktəblərində həm də müdür kimi çalışmışlar. Bu yolda olan ilk pionerlərdən biri hal-hazırda adını daşıdığı Həbib bəy Mahmud bəyov adına bax, bu məktəb binasıdır. Axı nə vaxta qədər bizim balalar elə əlif zəbər ə, bey zəbər bə deyə qalacaq, nə vaxta qədər? Ay başınıza dönün. Onu da bilin ki, orada, Qori seminariyasında oxuyan uşaqlar elə sizin kimi adamların balalarıdır. Axı niyə? Niyə elə gərək faytonçu oğlu hökmən fayton sürsün? Axı ne üçün elə gərək qəssab oğlu ömrü boyu əlində balta ət doğrasın? Axı, ne üçün baqqal oğlu atası kimi ömrünü baqqallıqda çürütsün? Bəlkə uşaqlar bunu istəmir. Bəlkə onları Allah daha böyük işlər üçün yaradıb. Bəlkə elə gələcəkdə onlardan yaxşı müəllim, həkim, agronom olacaq, alim olacaq. Molla Sadıq təsdiq eləyər. Quranda yazılıb ki, bir olan Allah uşaqlarını oxutmaq istəməyən adamların hamısına qənim olur. Turgenevski və yaxud da 3-cü Rus-Tatar məktəbi indi hamımızın yaxşı tanıdığı 6 nömrəli orta məktəbin binasında yerləşir. Vaxtı ilə 2 mərtəbəli olub və Bakının əsas məktəblərindən biri hesab olunur. Qeyd etdiyim kimi Rus-Tatar məktəblərinin əsas məqsədi sonradan realni uçilişi və real məktəb və bundan yuxarı dərəcəli məktəblər üçün şagird hazırlamaq üçün nəzərdə tutulmuşdu. Bu məktəb 1954-cü ilə qədər yalnız oğlanlar üçün fəaliyyət göstərir və sonradan bu məktəb artıq həm oğlanlar, həm də qızların təhsil alması üçün nəzərdə tutulub. Qeyd etmək lazımdır ki, Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev də bu məktəbdə təhsil alıb. Və cənab prezidentin təşəbbüsü ilə 2011-ci ildə 6 nömrəli Azərbaycan təhsil tarixində böyük işlər görmüş bu məktəbdə əsaslı yenidən qurma işləri aparıldıqdan sonra məktəb bugünkü görkəminə gəlib. Diqqət yetirsəz, məktəbin tikilişində bir neçə mərhələni görərsiniz. Birinci mərhələ 2 mərtəbədən ibarətdir. İkinci mərtəbə daha 2 mərtəbənin əlavə olunması, üçüncü mərhələsi isə 5-ci mərtəbənin əlavə olunmasından ibarətdir. Sirdaş olaraq sizi Bakının təhsil müəssisələri ilə tanış etməkdə davam edirik. Sirdaş. Avropada, daha çox Almaniyada, Avstriyada olanlar bax, bu tipli gözəl binaları çox görüblər. Və həqiqətən Bakıda həmin Avropa üslubunda tikilmiş binaları görəndə insan bizim şəhərimizlə, belə gözəl binalarla fəxr etməyə bilməz.